Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Xudad sərhəd dəstəsinin Quba rayonu Xınalıq kəndi yaxınlığındakı sərhəd zastavasına xidməti tapşırığın icrası ilə əlaqədar hərəkət edən UAZ markalı xidmət avtomobil qəzaya uğrayıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə hadisə bugün saat 8:00 radələrində qeydə alınıb. Hadisə nəticəsində avtomobildə olan hərbi hissənin qərərgah rəisi polkovnik Mirzeyev Şahin İbrahimoğlu vəfat edib. Digər hərbi qulluqçular müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Hərbi qulluqçulara ilkin tibbi yardım göstərilmiş və təcili tibbi təxliyəsi təşkil olunub. Hadisə ilə əlaqədar Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının və hərbi prokurorluğun nümayəndələri tərəfindən araşdırma aparılır.